Bismillahirrahmanirrahim. My distinguished brothers, Möhterem kardeşlerim, Azerbaycan Prezidenti, Türkmenistan Prezidenti, her ikinizin sabahı xeyir olsun. Üç tərəfli sammitin keçirilməsinə razılıq verdiyinizə görə təşəkkür edirəm. İlk növbədə icazə verin, Əfqanistan və region üçün bağlantı ilə əlaqədar həm Azərbaycan, həm də Türkmenistanın irəli sürdüyü təşəbbüslərə görə böyük minnətdarlığımı bildirim. Cənab Əliyev, mən sizin Gürcüstan, Türkiyə və bütün Azərbaycan ərazisində yaratdığınız sərmayələrə görə minnətdarlığımı bildirmək istərdim. Mən xüsusilə Əfqanistandakı iki quru limanına, əvvəlcə Akina limanına, sonra Tora Gundi limanına dəmir yolunu uzatdığına görə Türkmenistan Prezidentinə təşəkkürümü bildirmək istərdim. Xüsusilə Tora Gundi bizə Azərbaycana birbaşa xətt çəkməyə imkan verdi. Mən transformativ proqram olan və bugünkü müzakirəmizin əsas mövzusu olacaq Lapis-Lazuli dəhlizinə göstərdiyiniz dəstəyə görə sizin hər ikinizə minnətdarlığımı bildirmək istərdim. Bizim sizin hər birinizlə ayrılıqda və sizin bir-birinizlə söhbətiniz olub. İndi bunları həyata keçirmək vaxtıdır. Mən COVID ilə əlaqədar qoşulma mərakatının sammitinə ev sahibliyi etməsi münasibəti ilə Prezident Əliyevi təbrik etmək istərdim. Siz sədrlik etdiniz və bizim hamımız iştirak etdik. Bu mühüm əhəmiyyət kəsb etdi və əlbəttə ki, bizim hamımız həm BMT Təhlükəsizlik Şurasında, həm də əlaqədar məsələlərlə bağlı qoşulma mərakatının COVID ilə bağlı mövqeyini dəstəkləməyə hazırıq. Mən Türkmenistan üzərindən mal axınının davamlı, maneəsiz olmasını təmin etmək üçün çox çevik qərarlar qəbul etdiyinə və bizim iki sərhəd keçid məntəqəmizdə test üçün iki əsas laboratoriya etdiyi yardıma görə Türkmenistan Prezidenti Berdi Məhəmmədova minnətdarlığımı ifadə etmək istərdim. Mən uzun çıxış etmək əvəzinə möhtərəm qardaşlarımı dinləməyi təklif edirəm. Mənim vurğulamaq istədiyim məsələlər Lapis-Lazuli dəhlizi kontekstində enerji, tranzit, ticarət və investisiya məsələləridir. Prezident Əliyev, icazə verin, əvvəlcə sizi, müdrikliyinizi və proqramlarınızı bizimlə bölüşməyə dəvət edim. Thank you, Mr. President. Hörmətli Əfqanistan İslam Respublikasının Prezidenti Məhəmməd Əşrəf Qani, hörmətli Türkmenistan Prezidenti Qurbanqulu Berdi Məhəmmədov, sizləri səmimiyyətlə salamlayır və bugünkü üç tərəfli görüşdə iştirak etməkdən məmnunluq hissimi ifadə edirəm. Əfqanistan İslam Respublikasının Prezidenti Məhəmməd Əşrəf Qaniyə üçtərəfli zirvə görüşünün keçirilməsi münasibəti ilə irəli sürdüyü təşəbbüsə görə təşəkkür edirəm. Bu görüş əməkdaşlığımızın hazırki vəziyyətinin və gələcək inkişafının müzakirəsi baxımından faydalıdır. Azərbaycanı Əfqanistan və Türkmenistanla sıx dostluq və qardaşlıq əlaqələri birləşdirir. Dövlət başçıları səviyyəsində həyata keçirilmiş çoxsaylı qarşılıqlı səfərlər, beynəlxalq tədbirlər çərçivəsindəki görüşlərimiz bu əlaqələrin inkişafına mühüm töhfə vermişdir. Azərbaycan 2002-ci ildən NATO-nun Əfqanistanda sülhməramlı missiyalarında iştirak edir. Biz Əfqanistanda sülhün və sabitliyin bərqərar olunmasına hərbi qüvvə, multimodal tranzit, təlim və maliyyə yardımı təminatı ilə töhfə vermişik. Qətiyyətli dəstək missiyasındakı Azərbaycanın sülh məramlılarının sayı 2018-ci ildə 30% artırılaraq 120 nəfərə çatdırılmışdır. Azərbaycanda nəqliyyat sektoruna qoyulmuş böyük investisiyalar sayəsində müasir nəqliyyat və logistika infrastrukturu yaradılmışdır. 2018-ci ildə 15 milyon ton yük və 100 min konteyner yük aşırma qabiliyyətinə malik Ələt Beynəlxalq Dəniz Ticarət Limanı istifadəyə verilmişdir.
Gelecekte bu limanın imkanları 25 milyon ton ve 1 milyon konteynere kadar artırılabilir. Azerbaycan Xəzər dənizində 260 gəmidən ibarət ən böyük donanmaya malikdir. Azərbaycanda fəaliyyət göstərən müasir gəmi qayırma zavodunda 2013-cü ildən bu günə qədər 10 gəmi tikilmiş, 140 gəmi və platformaların təmiri həyata keçirilmişdir. Hazırda zavodda 2 Ropax bərə gəmisi və 3 neft tankeri inşa edilməkdədir. 2021-ci ildə əlavə gəmilərin tikilməsi nəzərdə tutulmuşdur. Bu gəmilər Xəzər dənizi üzərində yük daşımalarının artırılmasına xidmət edəcəkdir. Azərbaycan eyni zamanda avtomobil yollarının inkişafına böyük əhmiyyət verir. Azərbaycanda son 16 ildə 16 min kilometr avtomobil yolu çəkilmişdir. Davos Ümumdünya İqtisadi Forumunun son hesabatında yolların keyfiyyətinə görə Azərbaycan dünyada 27-ci yerdədir. Azərbaycanda 6 beynəlxalq hava limanı tikilmişdir. Hava nəqliyyatının səmərəliyinə görə Azərbaycan dünyada 12-cidir. 2017-ci ildə Bakı-Tbilisi-Qars dəmir yolu istismara verilmişdir. Hesab edirəm ki, bu tarixi hadisədir. Təsadüfi deyil ki, bu yola dəmir ipək yolu deyilir. Bu layihə qitələri birləşdirir. Azərbaycan, Asiya və Avropa arasında yerləşən ölkə kimi Avrasiya məkanında nəqliyyat logistika sahəsinə böyük töhfələr verir. Bakı-Tbilisi-Qars dəmir yolu ilə 2020-ci ilin ilk 6 ayında daşınmış yüklərin həcmi 2019-cu ilin eyni dövrü ilə müqayisədə 3.7 dəfə çoxdur. Ölkə daxilində dəmir yolu infrastrukturu yenilənir. Davos İqtisadi Forumunun son hesabatında dəmir yollarının səmərəliyinə görə Azərbaycan dünyada 11-ci yerdədir. Bütövlükdə Davos Forumunun hesabatında nəqliyyat infrastrukturunun səviyyəsinə görə Azərbaycan dünyada 34-cü yerdədir. Şərq-Qərb nəqliyyat dəhlizi artıq tam şəkildə fəaliyyət göstərir. 2019-cu ildə bu dəhlizlə 8.7 milyon ton yük daşınmışdır. Bu ilin ilk 4 ay ərzində bu rəqəm artıq 3 milyon tona çatmışdır. Azərbaycan eyni zamanda Şimal-Cənub nəqliyyat dəhlizinin fəal iştirakçısıdır. Dəhlizin Azərbaycan seqmentində bütün işlər başa çatdırılmışdır. Bu dəhliz vasitəsilə keçən il 2.1 milyon ton, bu ilin ilk 4 ay ərzində isə 800 min ton yük daşınmışdır. Şərq-Qərb nəqliyyat dəhlizi çərçivəsində Azərbaycan, Əfqanistan və Türkmənistanla əməkdaşlıqda müsbət nəticələr əldə etmişdir. Mənim 2018-ci ilin noyabr ayında Türkmənistana rəsmi səfərim zamanı imzalanmış 21 sənəd arasında 9 sənəd nəqliyyat sektoruna aiddir. 2020-ci ilin ilk yarısında Ələt Beynəlxalq Dəniz Ticarət Limanında Türkmənistan və əks istiqamətdə 1.5 milyon tondan çox yük aşırılmışdır. Bu da keçən ilin müvafiq dövrü ilə müqayisədə 28% çoxdur. Aşırılan quru yükün həcmi 7.7 dəfə artaraq 370 min tondan çox olmuşdur. Türkmənistan tərəfi limanda tikilməsi nəzərdə tutulan gübrə terminalının idarə olunması üzrə yaradılacaq konsorsiumda iştiraka dəvət edilmişdir. Lapis-Lazuli marşrutunun 2018-ci ildə Bakı-Tbilisi-Qars dəmir yolu ilə birləşdirilməsindən sonra artıq Əfqanistandan yüklər Türkmənistandan Azərbaycana, daha sonra qərb istiqamətində daşınmağa başlanmışdır. 2018-ci ilin dekabr ayında Əfqanistandan yola salınan ilk sınaq yükü 12 gün ərzində Bakı limanına çatdırılmışdır. Bu ilin yanvar-may ayları ərzində Azərbaycan vasitəsilə Əfqanistan və əks istiqamətdə 55.5 min ton yük daşınmışdır. Azərbaycan yük təyyarələri ilə
həmin dövrdə ölkəmizə və digər ölkələrə məxsus 12 min tona yaxın yükü Əfqanistana çatdırmışdır. Azərbaycan etibarlı tranzit ölkəsi kimi dünya arenasında özünü təsdiqləyib, ölkəmiz Avrasiyanın yeni önəmli nəqliyyat logistika mərkəzlərinin birinə çevrilmişdir. Azərbaycan, Əfqanistan və Türkmenistanla çoxtərəfli formatda da səmərəli əməkdaşlığıdır. Ölkələrimiz beynəlxalq təşkilatlar çərçivəsində bir-birinin ərazi bütövlüyünü, suverenliyini və sərhədlərinin toxunulmazlığını daim dəstəkləyir. Hazırki dövrün ən aktual problemi olan koronavirus xəstəliyi dünyada faciəvi nəticələrə gətirib çıxarmışdır. Pandemiya şəraitində ölkələr arasında və beynəlxalq təşkilatlar çərçivəsində həmrəylik və əməkdaşlıq vacibdir. Pandemiyanın mənfi təsirlərinə baxmayaraq, Azərbaycan tranzit yüklərin daşınması üçün əlavə tədbirlər görmüşdür. Şərq-qərb nəqliyyat dəhlizi ilə beynəlxalq yük daşımaları fasiləsiz olaraq həyata keçirilir. Azərbaycan 120 dövlətin dəstəyi ilə qoşulmama hərəkatının sədri seçilmişdir. Keçən ilin oktyabr ayında qoşulmama hərəkatının Azərbaycanda zirvə görüşü keçirilmişdir. Zirvə görüşündə Əfqanistan və Türkmenistan prezidentləri tərəfindən qoşulmama hərəkatı çərçivəsində əməkdaşlığın inkişafına dair dəyərli fikirlər səsləndirilmişdir. Qoşulmama hərəkatının sədri kimi Azərbaycanın təşəbbüsü ilə mayın 4-də qoşulmama hərəkatının təmas qrupu formatında videokonferans vasitəsilə koronavirusla mübarizəyə həsr olunmuş zirvə görüşü təşkil olunmuşdur. Bu görüşdə Əfqanistan və Türkmenistan prezidentləri də iştirak etmişdir. Zirvə görüşündə iştiraklarına görə Əfqanistan və Türkmenistan prezidentlərinə öz təşəkkürümü bildirirəm. Bugünlərdə mənim daha bir təşəbbüsüm BMT Baş Assambleyanın COVID-19 pandemiyasına həsr olunmuş dövlət və hökumət başçıları səviyyəsində video konferans vasitəsilə xüsusi sessiyasının keçirilməsi təklifi dünyanın 130-dan çox ölkəsi tərəfindən dəstəklənmişdir. Fürsətdən istifadə edərək bu təşəbbüsə verdikləri dəstəyə görə Əfqanistan və Türkmenistan prezidentlərinə öz təşəkkürümü bildirirəm. Biz Şərq-Qərb nəqliyyat dəhlizinin imkanlarının daha da artırılması üçün səylərimizi davam etdirməliyik. Yük daşımaların optimallaşdırılması üçün tariflərin unifikasiyasının həyata keçirilməsi vacibdir. Bugünkü görüşümüzün nəticələrinin və gələcək addımların müzakirəsi üçün ölkələrimizin nəqliyyat strukturlarının işçi görüşünün keçirilməsini təklif edirəm. Avropa İttifaqının Şərq-Qərb nəqliyyat dəhlizinə marağı artmaqdadır. 2019-cu ilin iyul ayında Azərbaycana səfər etmiş Avropa İttifaqı Şurasının prezidenti cənab Donald Tusk Ələt Beynəlxalq Dəniz Ticarət Limanına getmiş və limanın imkanları ilə yerində tanış olmuşdur. Artıq bir neçə Avropa ölkəsi bu dəhlizə qoşulmuşdur. Digər tərəfdaş dövlətlər də dəhliz vasitəsilə yük daşımalara böyük maraq göstərirlər. Qoşulmama hərəkatının video konferans vasitəsilə keçirilmiş zirvə görüşündə Afrika İttifaqının və Avropa İttifaqının rəhbər şəxsləri iştirak etmişlər. Qoşulmama hərəkatının tədbirində Avropa İttifaqının ilk dəfə iştirakı tarixi hadisə idi. Azərbaycan bu iki təsisat arasında əlaqələrin inkişafı istiqamətində öz səylərini davam etdirəcəkdir. Avropa və Asiya ölkələri Şərq-Qərb nəqliyyat dəhlizinin iştirakçılarıdır. Hesab edirəm ki, bugünkü zirvə görüşünün mövzusu olan nəqliyyat logistika mövzusu Avropa İttifaqı ilə qoşulmama hərəkatı arasında praktiki əməkdaşlıq üçün ilk addım ola bilər. Azərbaycanın xarici siyasətində ikitərəfli əməkdaşlıqla yanaşı üçtərəfli əməkdaşlıq konsepsiyası da mühüm yer tutur. İnanıram ki, bugünkü üçtərəfli görüşümüzün nəticələri uğurlu olacaq, regional əməkdaşlığa və iqtisadi inkişafa tövhə verəcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Dr.
Prezident Əliyev, biz Azərbaycan sülh məramlarının Əfqanistandakı fəaliyyətinə görə sizə bir daha dərin minnətdarlığımızı bildiririk. Sonra Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov çıxış etdi. Türkmenistanın dövlət başçısı bu görüşün əməkdaşlığın strateji cəhətdən önəmli məsələlərinə dair fikir mübadiləsi aparmaq üçün yaxşı imkan olduğunu dedi. Bunun xüsusilə nəqliyyat və kommunikasiya sahəsində tərəfdaşlığı özündə ehtiva etdiyini bildirdi. Qurbanqulu Berdiməhəmmədov hər üç ölkənin COVID-19'a qarşı mübarizə aparmaq üçün beynəlxalq təşəbbüslərdə fəal iştirak etdiyini vurğuladı. Koronavirusa qarşı mübarizə və pandemiyanın sosial-iqtisadi təsirlərinin azaldılması istiqamətində Türkmenistanın təşəbbüslərinə hər tərəfli dəstək verdiyinə görə Azərbaycan və Əfqanistan prezidentlərinə minnətdarlığını ifadə etdi. Türkmenistan prezidenti vurğuladı ki, Türkmenistan, Əfqanistan və Azərbaycanın yaxın qonşusu olaraq hər tərəfli, qarşılıqlı faydalı əməkdaşlığı inkişaf etdirmək üçün səylərini əsirgəməyəcək. Birinci məsələ Prezident Əliyevin irəli sürdüyü və Prezident Berdiməhəmmədov tərəfindən dəstəklənən təklifi alqışlamaqdır. Bu təklif 3 ölkənin nəqliyyat qurumlarının rəhbərləri səviyyəsində və digər müvafiq nazirliklərin iştirakı ilə operativ qərargahın yaradılması ilə bağlıdır. Biz bu təşəbbüsü çox alqışlayırıq. İkinci məsələ, hörmətli Türkmenistan Prezidentinin vurğuladığı 5 məsələdən ibarət gündəlikdir. Biz bunu qəbul edirik və mənim əlavə təkliflərim olacaq. Üçüncü məsələ, Azərbaycan və Türkmenistanın razılıq verdiği 9 razılaşmadır. İcra mexanizmləri ardıcıl olaraq göstərilib və dördüncü məsələ, Lapis Lazuli dəhlizinin ümumi çərçivə olaraq irəli aparılması üçün onun qəbul edilməsidir. Sizin razılığınızla birgə qrupun hər rübdə hər üç prezidentə hesabat verməsini əlavə etmək istərdim. Çünki belə olan halda ölkə rəhbərliyi səviyyəsində həll edilməli məsələlər olduqda biz onları tez həll edə bilərik və irəli gedə bilərik ki, bürokrasiya səbəbindən iş dayanmasın. İcazənizlə Əfqanistanın perspektivini nəzərə alaraq tamamilə razılaşdırılmış bəzi məsələləri vurğulamaq istəyirəm. Birinci məsələ tranzitdir və biz Prezident Əliyevə və Prezident Berdiməhəmmədova bir daha dərin təşəkkürümüzü bildirmək istəyirik. Həm Azərbaycan, həm də Türkmenistan regional hablar kimi üzə çıxır. Birinci məsələ odur ki, biz limana ad vermək istəyirik ki, Xəzər dəniz ətrafında gömrük məsələlərə Əfqanistanın seçdiyi limanlar olsun. İstərdik ki, ticarətçilər Bakı və Türkmenbaşı üzərindən gələn idxallara əsas diqqət yetirsinlər. Bu məqsədlə, biz Əfqan ticarətçilərinin və ya Əfqanistan dövləti ilə birgə ticarətçiləri obyektlərə investisiya yatırmaq və ya onları icarəyə götürmək təşəbbüsünü alqışlayırıq ki, bu bizim alışa bildiyimiz bir təşəbbüsə çevrilsin. İkincisi, dəmir yoludur. Dəmir yolu koronavirus dövründə öz dəyərini sübut etmişdir. Çünki yük maşınları ilə daşınmanın mühüm əhəmiyyət kəsb etməsinə baxmayaraq, dəmir yolu bizim xilaskarımız olmuşdur. İstəyirik ki, tarifləri proqnozlaşdırmaq mümkün olsun və daşımaların hərəkəti bizə də ticarəti dəmir yolu ilə genişləndirməyə imkan versin. Biz sizin irəli apardığınız beynəlxalq yük daşımalarını icra etmək istəyirik və sizin təcrübənizi davam etdirmək istəyirik. Gömrüklə bağlı istəyirik ki, Azərbaycan və Türkmenistan rəhbərliyi arasında razılıq olsun. Təhlükəsiz sistem üzərindən informasiya mübadiləsi çox mühüm əhəmiyyət kəsb edir. Bizim investisiyamız var və mən sonra bu məsələyə təkrar qayıdacağım.
Biz Əfqanistanda 8 ərazidə quru limanlar yaradırıq. Bu baxımdan iki liman olan Akina və Toraqundi limanları hazırdır. Biz həm Azərbaycanın özəl sektoru ilə, həm də Türkmənistanın dövlət sektoru ilə birgə əməkdaşlıq etməyə hazırıq. İkinci məsələ ondan ibarətdir ki, biz çox mühüm ticarət və enerjini inkişaf etdirmişik və məqsədimiz Azərbaycandan Əfqanistana enerji dəhlizini yaratmaqdır. Potensialda onu Pakistan və Hindistana genişləndirməkdir. Türkmənistan, Əfqanistan, Pakistan, Hindistan qaz boru kəməri tamamlanana qədər orada gördüyümüz işlərə müvafiq olaraq. Bizim üçün maraqlı olan məsələ odur ki, enerji alışının növləri rəqabət xarakterli deyil, əksinə bir-birini tamamlayır. Biz Azərbaycandan neft əldə edirik, dizel və təbii qazı Türkmənistandan alırıq. Prezident Əliyev, sizin göstərişinizə əsasən SOCAR bizimlə müqavilə bağlamışdır ki, tapşırığınızla Azərbaycandan Türkmənistana gedən axının proqnozlaşdırılması təmin olunsun. Bizim üçün iki qardaş ölkə, Azərbaycan və Türkmənistan prioritet təşkil edir. Bu məsələ ilə bağlı istərdim ki, konkret irəliləyişə nail olaq. Prezident Əliyev, Türkmənistan, Əfqanistan, Pakistan, Hindistan və TEP, Türkmənistandan Əfqanistana, Əfqanistandan Pakistana enerji ötürücü xəttidir və Türk şirkəti üzərinə 1,3 milyard dollar həcmində maliyyə öhdəliyi götürmüşdür. Lakin bununla bir yerdə, mənim əziz qardaşım Prezident Berdiməhəmmədovun təklif etdiyi kimi, biz fiber-optik dəhlizlərə də malik olmaq istəyirik. Azərbaycanın bu fiber-optik dəhlizlərə bağlantısı Çin də daxil olmaqla Cənub Asiya, Mərkəz Asiya, Qafqaz və Avropa arasında qarşılıqlı əlaqələrin simasını dəyişəcək. Biz əməkdaşlıq edirik. Odur ki, bu görülməli mühüm uyğunlaşdırmadır. Əgər biz özümüzün enerjiyə tələbatımızı və sizin enerji təklifinizi bir araya gətirsək, hesab edirəm ki, biz proqnozlaşdırıla bilən biznes həcmini yaratmış olarıq. Bu da bizə təkcə həcm yox, eyni zamanda bizim üçün mühüm olan miqyas baxımından tariflər və səmərəlilik məsələlərini həll etməyə imkan verir. Əfqanistan prezidenti ölkəsinin iqtisadi potensialından danışaraq bu sahədə əməkdaşlıq imkanlarının geniş olduğunu bildirdi. Məhəmməd Əşrəf Qani Azərbaycan və Türkmənistanın özəl şirkətlərini Əfqanistanla müştərək müəssisələr yaratmağa dəvət edərək ölkəsində geniş çeşiddə mərmər istehsal edildiyini bildirdi. O, kənd təsərrüfatı sahəsində əməkdaşlıq məsələlərinə toxunaraq bu sferada Əfqanistanın malik olduğu potensialdan danışdı. Emal sahəsində birgə müəssisələrin yaradılmasının mümkünlüyünə toxundu. Ölkəsində kənd təsərrüfatının inkişafı ilə bağlı görülən işlərdən danışdı. Məhəmməd Əşrəf Qani nəqliyyat məsələlərinə toxunaraq dedi. Prezident Əliyev, sizin də qeyd etdiyiniz kimi, Avropa İttifaqı əlaqələndirmə mövzusunda böyük maraq göstərir. Bu olduqca vacibdir və onlar mühüm iştirakçı olacaq. Nəqliyyat sahəsi ilə bağlı məlumat vermək istərdim. Əfqanistan özünün dəmir yolu sistemində Rusiya dəmir yolu xətlərinin enini standart kimi qəbul edib. Əfqanistan dünyanın ən böyük istifadə edilməmiş dəmir filiz yatağına sahibdir və Herat əyalətində digər dəmir filiz yataqlarımız da var. Regionumuzu həqiqətən də inteqrasiya etmək üçün bizim 4-6 min kilometr arası uzunluğunda dəmir yolu xətlərinin çəkilməsinə ehtiyac var. Bu vacib məsələ də bizim inşaat sahəsində əməkdaşlığımızın gündəliyinə daxil oluna bilər. Burada keyfiyyət və xərclər məsələsi böyük önəm daşıyır və mən bu işdə özəl şirkətlər və digər təsisatlarla birgə çalışmağı təklif edirəm. Əfqanistan prezidenti elektrik xətlərinin çəkilməsi sahəsində əməkdaşlıq barədə məsələlərə toxundu. Yüklərin daşınması, bərabər sərmayələrin yatırılması sahələrində Əfqanistanın Azərbaycan və Türkmənistanla birgə işləməyə arzuladığını vurğuladı.
Məhəmməd Əşrəf Qani koronavirus pandemiyası ilə mübarizəyə toxunaraq dedi. Covid mövzusuna gəldikdə yaradılmış imkanlara və verilən dəstəyə görə bir daha təşəkkür edirəm. Azərbaycana minnətdaram ki, Əfqan xalqına məhsullar göndərilmişdir. Biz bunu yüksək dəyərləndiririk. Türkmənistana bu baxımdan minnətdarlığımızı bildiririk. Siz bizə çox dəyərli yardımlar ayırmışsınız və bütün beynəlxalq görüşlərdə və təşkilatlar daxilində biz bunu vurğuluyuruq. Ticaret davamlı şəkildə həyata keçirilir. Bu, həyatı təmin edən marşrut oldu. Bunu davam etdirmək olduqca vacibdir. Ümid edirəm ki, məhdudiyyətlər tədricən aradan qaldırılacaq. Gələn iki həftə ərzində biz COVID xəstəliyinin azalması, yaxud onun sabit və yüksələn xətlər davam etməsini müəyyən edə biləcəyik. Biz bunu gələn iki həftə ərzində görəcəyik. John Hopkins üsulu ilə tədqiqatlar davam edir. Bildirəcəyim sonuncu məqam sülhlə bağlıdır. Siz də onu qeyd etdiniz. Biz sülh quruculuğu işi ilə ciddi şəkildə məşğuluq. Bizim Xarici İşlər Nazirimiz cənab Atmar regional yanaşmalar mövzusunda 18 yaxın və uzaq qonşu dövlətin iştirakı ilə ümumi görüş keçirməyi planlaşdırır. Biz mövcud vəziyyət barədə məlumat verəcəyik və sizdən dəstək istəyəcəyik. Mən davamlı şəkildə sizə minnətdaram ki, Əfqanıstana yardımlarda iştirak edirsiniz və həm mənəvi, həm də maddi dəstək verirsiniz. Gələcəyimiz bir-biri ilə bağlıdır. Üçtərəfli görüş mexanizmi, fikrimcə, bizə həmin məsələləri həll etdikdən sonra imkanlar açacaq. Sonrakı mərhələdə Türkiyə və Gürcüstanla həmin imkanlar araşdırılacaq. Çünki dəhlizin sözün əsl mənasında nəhəng potensialı var. Gərgin iş cədvəlinizdə vaxt tapıb bu görüşə dəvəti qəbul etdiyinizə görə sizə bir daha təşəkkürümü bildirirəm. Əgər razılığınız olarsa, bu müzakirənin davam etdirilməsi mexanizmi yaradılsın. Əlavə şərhləriniz olarsa, buyurun. Prezident Əliyev, söz sizindir. Sağ olun, cənab prezident. Bir daha bu təşəbbüsə görə minnətdarlığımı bildirirəm. Bu çox mühüm və vaxtında keçirilən bir tədbirdir. Sizin təkliflərinizi nəzərə alaraq, mən birgə hökumət işçi qrupunun yaradılmasını təklif etmək istərdim. Çünki bugün bizim müzakirə etdiklərimiz yalnız nəqliyyat sahəsi ilə bağlı deyil. Biz investisiya, ticarətlə bağlı müzakirələr apardıq, telekommunikasiya ilə bağlı məsələləri müzakirə etdik. Bütün bu məsələlər çox mühüm əhəmiyyət kəsb edir. Düşünürəm ki, biz adiyyatı hökumət üzvlərinə göstərişlər verə bilərik ki, hər tərəfdən bir işçi qrup yaradılsın və bizim müzakirə etdiyimiz bütün məsələləri, enerji təhlükəsizliyi, neft, neft məhsulları və qaz təchizatı məsələlərini, tariflərin unifikasiyasını, gömrük qaydalarını, İnvestisiya imkanları ilə bağlı yeni ideyalarımıza həyat etsin. Beləliklə, biz hazırıq. Türkmənbaşı ilə Siyazan arasında fiber optik kabel xətti ilə bağlı məsələlər. Bu, sonradan Avropaya qədər və Əfqanıstan vasitəsilə sizin qonşularınıza qədər genişləndirilə bilər. Düşünürəm ki, biz təkliflərə nəzər salaq və onları təsdiqləyə bilərik. Bütün lazımı göstərişləri verərik və bu prosesi irəliyə apararıq. Çox gözəl, sağ olun, sağ olun, çox sağ olun, sağ olun. Thank you very much.